Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona kadar izleyin ki, ekstra haberlerde görebilirsiniz. İndi isə xəbərə keçək. Oktyabrın 17-sində gözlənilən hava şəraiti açıqlanır. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin axşam bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək. Abşeron yarımadasında gecə 14-16 isti, gündüz 21-23 isti olacaq. Bakıda gecə 14-16 isti, gündüz 20-22 isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunundan 761 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Oktyabrın 17-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteo əsas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz olacaq. Lakin axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-17 isti, gündüz 20-25 isti, dağlarda gecə 2-7 isti, gündüz 8-13 isti olacaq.